Xankəndidə həyəcan siqnalları çalınır. Əhali ara bir atəş səsləri eşidir. Sentyabrın 19-da Azərbaycan Müdafiə Nazirliyi Qarabağda lokal xarakterli antiterror əməliyyatına başladığını açıqlayıb. Ermənistan Müdafiə Nazirliyi isə bəyan edib ki, Dağlıq Qarabağda onların silahlı qüvvələrinin texnikası və şəxsi heyəti yoxdur. Qarabağda nə baş verdiyi, əməliyyatların nə vaxta qədər davam edəcəyi barədə fikirlər müxtəlifdir. Deputat Zahid Orucun fikrincə, indi əsas məqsəd hərbi məcbur etmə yolu ilə qüvvələri tərk silah etməkdir. Qəti bir şəkildə hədəf hansısa bir üçüncü dövlətin nümayəndələri ilə, hərbi qüvvələri ilə toquşma deyil, o cümlədən şəhər savaşlarına, hər bir qəsəbə uğrunda müharibəyə sürüklənməyə ehtiyac qalmayacaqdır. Çünki 90-cı illərdən fərqli olaraq sadə mülki ermənilər qətiyyən silaha sarılaq və Azərbaycana qarşı vuruşaq deyə bir ideologiyada deyirlər. Siyasi şərhçi Zərdüşt Əlizadə bildirir ki, məqsəd Qarabağın mərkəzi Xankəndini tutmaq deyil. Yəni, məqsəd qanunsuz erməni hərbi birləşməsinin təhsil edilməsi və Qarabağdan çıxarılması. Azərbaycan qarşısına hərbi yolu ilə Qarabağı, Şehpatiyyəcəyi, Xankəndini tutmaq qoymur bilə. Bu, razılaşma yoluyla olurdu. Biz istəmirik, zor istəyirik. Əlbəttə, hərbi cəhətdə mümkündür. Xankəndini tuta bilərlər, hər yeri tuta bilərlər. Amma bizə bu lazım deyil. Bizə lazım ki, bu hamısı danışıq yoluna olsun. Media eksperti Mehman Əliyev deyir ki, hələlik Xankəndinin ələ keçiriləcəyi ilə bağlı elə bir məlumat yoxdur. Xankəndin ələ keçirilməsi ilə bağlı heç bir məlumat yoxdur. Yəni, belə bir əməliyyatın keçirilməsi haqqında məlumat yoxdur. İnanmıram ki, elə bir əməliyyat da indi baş versin. Hesab edirəm ki, hərbi hədəflər susturvandan sonra, sıradan çıxaravandan sonra və Qarabağda bütün kommunikasiya var ələ keçiriləndən sonra hesab edirəm ki, danışıqlar prosesi başlayacaq. Qarabağdakı əməliyyatların başlanmasından sonra Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Twitter hesabında paylaşım eləyib. Bakı ilə Qarabağ erməniləri arasında həqiqi dialoqun təmin edilməsi üçün Azərbaycanın hərbi əməliyyatları dərhal dayandırmalı olduğunu qeyd eləyib. Artıq prezident administrasiyası bildirib ki, antiterror tədbirlərinin dayandırılması üçün qanunsuz erməni silahlı dəstələri ağ bayraq qaldırmalı, bütün silahlar təhvil verilməli, qanunsuz rejim özünü buraxmalıdır. Lokal xarakterli antiterror əməliyyatından sonra mülki binaların zərər görməsi ilə bağlı görüntülər yayılıb. Qarabağ separatçıları iddia edirlər ki, Azərbaycanın keçirdiyi əməliyyat zamanı iki mülki şəxs ölüb. Onlardan biri uşaqdır. Eləcə də 11 nəfər yaralanıb, onların da 8-i uşaqdır. Azərbaycanın Müdafiə Naziri isə yalnız hərbi obyektlərə zərbə endirdiyini deyir. Separatçıların silahları mülki əhaliyə yaxın ərazilərdə yerləşdirdiyini bildirir. Rəsmi məlumata görə sentyabrın 19-da Azərbaycan tərəfdən Qarabağda ümumilikdə 7 nəfər həlak olub. Onlardan minaya düşənlər qarşı tərəfin atəşindən ölən var.